Salam. Real TV-də Tariqi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz Kälbəcərdən danışdıq və Kälbəcərlə bağlı çox maraqlı bir məqam var. Qeyd olunur ki, Kälbəcər Azərbaycanın qədim yaşayış məskənidir. Bax o, qədim yaşayış məskəni ilə bağlı biz tariximizdə nələri bilirik? Biz Kälbəcərin Azərbaycanın qədim yaşayış məskəni olması ilə bağlı hansı məlumatlara malikik? Cəmiran müəllim, Kälbəcərin Azərbaycanə qayıtmağı ilə bizim milli tariximizin ən zəngin səhifələri bizim özümüzə qaytarıldı. O səhifələr ki, orada bu 27 il ərzində Erməni faşistləri mədəniyyət oğurluğu ilə məşğul idilər. Əvvəla Kälbəcəli Kälbəcərdə bizim 25 mindən çox tarixi abidələr toplanmış Çox məşhur Qəlbəcər Arxanası muzeyimiz vardı. O muzeyə Qəlbəcərin tarixi ilə Azərbaycanın tarixi ilə bağlı Qəlbəcərdəki tapıntıların böyük əksəriyyəti toplanmışdı o muzeyə. O muzeydə bizim ən qədim daş dövründən Paleolitdən tutmuş müasir dövrə qədər bütün tarixə aid əşyalarımız toplanmışdı. Xüsusi demək istəyirəm 25 minlərdən çox tapıntıların arasında bizim çox qədim yüzlərlə qədim xalçalarımız vardı. Məsələn təhcə birinə Şahmat lövhəsinin taxtasını deməyirəm ki, onun fiqurları Kəlbəcərin bütün əlvan metalurgiyasını hazırlayan sənət əsəri. Yəni o muzey qəralət olunub aparıldı. O muzey e, dünya bazarlarına çıxarıldı. Ermənlər onu öz mədəniyyəti kimi mənimsədilər. Yəni Azərbaycan xalqının tarixinə vurulan ağır zərbədir. Və, amma Kəlbəcər yerində qalır. Kəlbəcər bizim qədim tarix diyarımızdır. İndi baxın. Kəlbəcərdəki Zar mağarası bizim Azərbaycan tarixində ən qədim paleolit mağaralarından birisidir. Azıq mağarası deməli Qarabağın dağlıq hissəsində Naxçıvanda bizim mağaralarımız var. Ondan sonra Buzeyir mağarası, Aveydağ mağaraları, yəni bunlar bütün silsilədir. O silsilənin çərçivəsində Kəlbəcərdəki Zar mağarası bizim qədim paleolit düşərgəmizdir. Yəni bu baxımdan Kälbəcər Azərbaycanın qədim daş dövrünü öyrənməkdə nötrü çox mühüm bizim tarixi bir məntəqəmiz, diyarımızdır. Yəni oradan başlayır bizim tariximiz və tariximizin başqa dövrlərinə aid. Gəmi qaya. Bu tərəfdə bizim qobustan qaya təsvirləri. Qaya təsvirlərimizdən səsləşən Kälbəcərdə qaya təsvirlərimiz. Qaya təsvirlərinin məkanıdır Kälbəcər. Ayı çınqlı adlanan Yer bütün qaya təsərrüflərlə dolu. Pəriçınqlı adlanan yerimiz qaya təsərrüflərlə dolu. Yəni bütün bizim tariximizin müxtəlif dövrləri onun bir dövrünü biz artıq səndən müzakirə etdik. Albaniya, Azərbaycan, Albaniyasının tarixi abidələri. Bizim Alban şərqin iç Xristian çilsəsinin tarixi burdadır. Və sonrakı dövrlərin tarixi burdadır. Burada bizim koroalo qallarımız. Bütün xalq ədəbiyyatımızın əlaqədar qalların, demək olar ki, hamısı Kəlbəcərdə, Gədəbəydə, qonşu bu yerlərdədir. E, tarix Ermənistan bizim Azərbaycan ərazisi ki, indi orada Ermənistan yerləşir. Ermənistan tarixi Azərbaycan torpaqlarındadır. Yəni bu baxımdan e, Kəlbəcər bizim üçün e, bizim bir canlı tarix, mənəvi dəyərlər xaznamızdır. Və bu baxımdan da Kəlbəcərlərin azad olması bizdən ötürü son dərəcə böyük əhəmiyyəti var. Və xüsusi mən qeyd etmək istəyirəm ki, buranın tarixə verdilənin qara təolunu farılması. İndi baxın bir kilsələrlə əlaqədar nə qədər təhrif olunan işlər işlər gördülər ermənlər. İndi burdadakı bizim ə, bizim tariximiz üçün son dərəcə dəyərlidir ki, bizim metalurgiyamızın tarixi. Bizim metalurgiyamızın tarixi ə, bax bu bu zonadadır, Kəlbəcərdədir eee Gedəbəkdədir, Daşkəsəndədir. İndi Ermənistan arasında olan ıı, tarixi torpaqlarımızdadır. Bu bizim qədim metalurgiya tariximizdir. Və ilk mənbələr burada metalurgiyanı biz Gedəbəyinə qədər araşdırmalar aparmışıq. Metalurgiyamızın tarixini araşdırmaq üçün Kəlbəcər bir xəzinedir. Əlva metalurgiyanın tarixi Gedəbək bir xəzinedir. Yəni bu baxımdan Kəlbəcər bizim tarix xəznəmizdir. Kəlbəcər eyni zamanda Azərbaycanın ıı, Missisiz bir e, sərvət xəznəsidir. Yeraltı sərvətləri zəngin olan bir xəznəmizdir. Yerüstü sərvətləri zəngin olan bir xəznəmizdir. Kəlbəcər e, Laçın da bəhörünə qatanda ikisinin ərazisi birlikdə Dağlıq Qarağanovun ərazisindən böyükdür. 3054 kvadrat kilometrdə Kəlbəcərin ərazisə. Dağlıq ərazi. E, bizim zəngin meşələrimiz, zəngin sərvətlərimiz, 400-ə qədər bizim mineral bulaqlarımız. Yəni Kəlbəcər budur. Və buranın Azərbaycanə qaytarılması, təslim olmuş Ermənistanın onu Azərbaycana qaytarılması Erməni ordusunun rüsvayı təslimindən sonra çox böyük hadisədir. Və buna görə də prezident Kəlbəcərlə bağlı bizim xalqımıza müraciət edəndə bizim tariximizin çox məsələlərinə toxundu və çox məsələləri açdı. Mən istərdim onların bəzilərinin üzərində dayanıb Kəlbəcər sadəcə olaraq bir rayon deyil. Sadəcə olaraq bizim böyük rayonumuz deyil. Əgər Kəlbəcərin bütün xəritəsini nəzər salsaq, Kəlbəcərdəki bütün yer adları, yerləşmiş Azərbaycanın ən çox toponimika yer adları Kəlbəcərdədir. Hər bir dağın, hər bir daranın, hər bir bulağın, hər bir zirvənin adı Azərbaycanın qədim türk toponimikasıdır. Hamısı türk adlarıdır. Yaqub müəllim, Qarabağın başqa bir bölgesini istəyirəm, fikrimizi cəmləyək. Bu Laçındır. Laçının Azərbaycan tarixindəki yeri necədir? Biz Laçını necə tanıyırıq? Əvvəla Laçın qədim türk tayfalarından biridir. Azərbaycanın çox ərazi yerlərində Laçın, Laçınlı O tayfanın kəndləri var. Hətta Kəlbəcərdə də var müxtəlif yerlərdə. Hətta Laçın tayfası bizim Anadolu'nun şərqində, Çorum bölgəsində Türkiyədə bir elçidir. O tayfa toplu halda orada da yaşayır. Yəni bu türk dünyasının ən qədim tayfalarından biridir. Onun tofluy yeri, mədəniyyət yaratdığı yeri Azərbaycandır. Azərbaycanın Laçın rayonudur, bizim qədim bölgəmizdir. İndi təkcə Laçının tayfası yox. Baxın, Azərbaycanın qədim türk fətlərinin Alpaot tayfası. Alpaotlar Bağlı kənd ordadır. Türklər kəndi var Laçında. Kəndin adı Türklər kəndidir. Quşçu kəndi. Məsələn Laçın özü bizim qədim türk eladlarında quş, qartalla əlaqədə, şahinin əlaqədə bizim deyimlərimiz var, bizim mifologiyamız var. Laçın ad da ora gəlir, çıxır və amma tüklər kəndinin olması, quşun kəndinin olması, abdallar kəndinin olması bütün bunların hamısı buranın qədim türk diyarı olduğunu sübut eləyir. Yəni bu baxımdan buranın toponimikası, burdakı yer adları, burdakı bütün bu dağların, dərələrin adları Kəlbəcərdə olduğu kimi, demək olar ki, Azərbaycanın əl dəyməmiş tarixidir. Və bunu sübut edən də bizim şifahi xalq ədəbiyyatımız orada yaşayır. Aşıq ozan mədəniyyətinin çox böyük nümayəndəsi Sara Aşıq. Sara Aşığın vətəni də, Sara Aşığın heykəli orada Kəlbəcərdə bizim məşhur muzeyimizə qorx etdildilər. Eyni e, muzey e, Laçında da bu gün çox qiymətli tarixi abidədir. Özü də 20-ci illərə tikilmiş tarixə bu muzeyin qarşısında Kəlbəcərdəki muzeyin qarşısında olduğu kimi İki fiqur dayanıb heykəl. Qoşbaşı, e, qoş, qoş heykelı və o bir tərəfdə də at heykelı. Qoş və at heykelı. Orda da o muzey qərat olundu, dağıdıldı. 26 minə qədər bizim sərvətlərimiz, maddi mədəniyyət nümunələri dünyada satışa çıxarıldı, məliksədlər. Burda da indi bu muzey yoxdur, dağıdılıb Bu heykəllər yoxdur və 10 minlərdən çox e, Laçın muzeyinin materialları dünya bazarlarına çıxarılıb, dünyaya təqdim olunur Erməni abidəsi kimi, Erməni mədəniyyəti kimi. Bizim mədəniyyətimizə, tariximizə, məsələn, təkcə bu muzeylə, Kəlbəcərdəki muzeylə vurulan zərbə bu demək olar ki, sağalmaz yaradır. Bu baxımdan Bu e, nisbətən az saxtalaşdırmış lakin abidələrin bu torpağımıza qaytarılması prezidentin bu e, müharibənin bizə ötürü e, bu qələbənin çox son dərəcə böyük mənasıdır. İndi baxın e, nələr məsələn qədim türkün tarixi ilə bağlı Qoçbaşı abidələr hər yerdə Azərbaycanın hər yerində yer almış yerində yəni deyim ki, Lerikin dağlarından Cəngimirandən tutmuş Naxtəvanə bizim İndi Erməni işğal altında olan Erməni dövlətinin olduğu Urus bölgəsi bütün o bölgələrin hamısında qoşbaşa abidələrimiz bu bizim pasportumuzdur, Türkün pasportu. Və bu baxımdan Laşin də çox ibrətlidir, e, Kəlbəzə də çox ibrətlidir. Və bunların məhvelində güya Türkün izini itirirlər Ermənlər, amma Türkün izi təkcə qoşbaşa abidələrdə qalmayıb, iş mənbələrdə qalıb. Yəni bu baxımdan e, çox qiymətlidir. Baxın, yenə də keçən verilişdə də biz dedik. Qovustan qaya təsvirlərindən kən gəyə ilə Azərbaycandakı başqa təsvirlərlə səsləşən baxın Kəlbəcərdə dedik, iki göz bir tamaşa baxın. Bu ümum mədəniyyətdir. Bizim ümum mədəniyyət Türkün ümum mədəniyyətidir. Azərbaycanın hər yerində yaşayır. Ə, Laşında da yaşayır, Kəlbəcərdə də yaşayır. Sənət nümunələri, baxın, incəsənət nümunəsi nə qədər bizim abidələrimiz orada qeydiyyatı alınıb. Bunların hamısı dövlət qeydiyyatına alınan abidələrimiz demək olar ki, dağıdılıb, məhv edilib. Baxın, məsələn, ə, bu bir Təhcə bizim e, bizə mənsub olduğunu göstərən abidə deyil bu yerlərin. Bu eyni zamanda incəsənət abidəsidir. Baxın, qoç dayanıb gözlərimizin qarşısında. Görün nə qədər böyük sənət nümunəsidir. Bu sənət nümunəsi həm bizim sənətçilik tariximizdir, incə sənətimizin tarixidir, həm də türkün tarixidir. Yəni bunların hamısı işğal olunduqca məhv edilir. Baxın, bütün düzlərdə, kəndlərdə Laçın qoçbaşı abidələr hər yerdə. Bu baxımdan Bura bizim üçün son dərəcə ibrətli bizim tariximizin geri qaytarılması deməkdir. Özə bizim bu Laçın nələ qədər Laçında bir bizim xüsusi mədəniyyətimizin bir əlaməti qədim başqa yerdə demək olar ki yoxdur. Siklop tikintiləri 100 kilolarla tona qədər ağırlığı olan daşlar, yonulmuş daşlar bir də nə məhlul işlədilmədən Ə, palçıq işlədilmədən, başqa məhlul işlədilmədən bir-birinin üstə yığılıb bir ə, şəhər salınıb. Miri kəndinin yaxınlığında ora adını Xax Çələfalıq qoyulub. Bu siklop tikintilərinin bunlar özü bir fəlsəfədir, bunun özü bir sənətkarlıq tarixidir. O daşlar necə bir-birinə, məsələn, qədim Misir piramidalarının tikilməsi texnologiyası demək bizim Azərbaycanımızda da qədimdə olub və bu baxımdan da bax bu siklop tikintilərinin mədəni bunun əsas abidəsi Laşında dır, Mirikənddədir və bunların qaytarılması bizim tariximizin özümüzə qaytarılması deməkdir. Bu baxımdan əlbəttə mən xüsusi qeyd eləmək istəyirəm bir məsələni, bunlar hamısı bir-birinə səsləşir biz dediklərimiz. Məsələn, baxın, Laşında Kəlbəcərdə olduğu kimi, Laşında bu daha çox nəzərə çarpar. O dağların başında, o dərələrdə nə qədər kurğanlar var. Kurğan mədəniyyəti Kimlər çox xarakterikdir? Qədim türk skif tayfaları üçün, iskitlər üçün xarakterikdir. Saklar üçün xarakterikdir. Kimmərlər üçün xarakterikdir. Mən qarşınızdayam. Şimal Qərbi Azərbaycanın Qanıx boyu Tivizə qədər o Qanıx çayının, Alazan çayının boyunca skif kurqanlarıdır. Bu kurqanlar Laşında nə qədər? Hamısı bunların araşdırılmalıdır və yeri gəlmişəm mən bu skiflər Karə yarma dasına qədər yayılmışdılar. Bütün Orta Asiya e, təkcə Azərbaycan torpağında yaşamamışlar bizim ulu babalarımız. Mən orada da bu skif kurğanlarını görmüşəm, e, ikən bu Koreya da. Eyni qazıntılardır, eyni mədəniyyətdir, qədim iski sak mədəniyyətidir. Və bunlar da o qoşbaşa abidələrlə birlikdə bizim burada daha qədim tök mədəniyyəti, Azərbaycan mədəniyyəti yaratdığını sübut edir. Missiz qəhrəmanlar verilə vəşin. Mən bu gün Laşin adını çəkərkən xüsusi çəkmək istəyirəm. Sultan bəyin adını. Baxın, Laçında Laçının tarixi erməni başqəsenlərinə quldurlarına qarşı, Andraniklərə qarşı, Nizdələrə qarşı qəhrəmanlıq tariximizdir bizim. Ee, bizim Sultanbəy Sultanbəy öz qüvvələri ilə, Laçın yiğitləri ilə nal şəkildə əməliyyatda onlara e, qarşı qüvvələrini dəfələrlə sarsılmaz, zərbəli sarsıcı zərbələr endirdi. Yəni Laçındakı bizim abidələrimiz, bizim Kəlbəcərdəki 400-ə qədər bulaq Məmlərlə Laçında mən e, Laçında bu 1-ci Qarabağ müharibəsi dövründə mən e, Tarix fakültəsinin e, dekanı olaraq e, bütün o, o döyüşlərin hamısının demək olar iştirak eləmişəm. Laçında Köhnəkənd biz Laçından bizim 4 vertolyotumuz o zaman getdik Laçına. O zaman Köhnəkənd mühasirədə idi. Köhnəkəndə Ermənlər mühasirə almışlar. Bir vertolyotla biz gedib Köhnəkəndə girdik. Mən onu heç unutmuram ki, e, Laçındakı cemaət Ermənlər onu mühasirə edib. Meşəldə, Laçında bütün o zirvələrdə Ermənlərin pulenyotlarının, topların, güllələrin də görünür. Amma o xalqın cəmaadının tükü də tərpənmirdi. Mən məsələn o zaman Laçında bir icra nümayəndəsinin oğlunu cirov götürmüşdülər və Köhnəkənddə Laçından da biz ora təəkid elədik ki, biz gedib ona bir təsəlli verək də, kənddə mühasirədə, mühasirədə olan kəndə gedib girdik. Onda mən o cəmiyyətdəki hünəri, mən ona deyəndə ki, sənin oğlunu götürüblər, dedi götürüblər, biz mübarizə aparacağıq. Biz Sultan bəyin nəvələriyik. Laçın həm bizim qəhrəmanlıq tariximizdir. Laçın həm də bizim xüsusilə qeyd etmək istəyirəm ki, Laçın bizim Qarabağımıza şühamızı Zəngəzurə bağlayan bizim dəhlizimizdir. Qərbi Zəngəzurə görürsə, qafana bağlayan dəhlizimizdir. İndi əbəs yerə ermənlər uzun müddət bu danışıqlar prosesində Laçından yol almaq istəyirlər. O Laçının bir strateji mənası da bizim üçün var. İndi mən beləsə velirəm ki, bu bizim 10 noyabrdakı bu bağlanışdan faşiyanların, erməni faşistlərinin təslim haqqının çox böyük əhəmiyyəti bundan ibarətdir ki, Biz o dəhlizə bizim nəzarət hüququmuz var və eyni zamanda biz ə, öz tarixi torpağımıza Zəngəzurdan, Qərbi Zəngəzurdan keçərək Naxçıvanımıza da qoşula biləcəyik. Laçın dedikdə biz tariximizin hansı məqamlarını Laçınla bağlı ə, hansı məqamlarını əsas götürməliyik? Bizim mədəniyyət tariximizin ə, çox böyük abidələrindən biri Ağoğlan qəsridir. Ağoğlan məbəddidir. Mən istəyirəm o məbədi biz gör tamaşaçılarımız yaxından görsünlər. Bu məbəd deməli şəkilə daş bulaq. Mən çox yerdə qədim bu məbədlərə baxmışam. Bu məbədlər elə yerlərdə tikilib ki, məsələn, yerə gəlmişən Camran bizim Azərbaycan tarixində bu bəylərin, xanların Avropada öyrənilib bu fədal qəsirlərin tarixi. Bu da bir tarixdir. Axı bizim iri feydallarımız, bəylər, xanlar özləri üçün möhtəşəm memarlıqlar tikdiriblər. Biz onların tarixini öyrənməmişik. Albaniya da öyrünürlər. Məsələn, bu 19-cu əsərə qədər bu ağ olan məbədi bir qəsər kimi gedir. İndi bu ağ olan məbədin başına nə oynacıblar? Alan kimi buranı 92-ci ildə dərhal burada təmir işlərlə aparırlar. Doğru. İlç saxtakarlığı 92-ci ildə Laçın əlində kimi. Yəni siz bu torpağı tutubсуз. Tutan kimi başqa işiniz yoxdur. O dəqiqə Abdilərlər saxtalaşdırmaq Kəlbəcərdə olduğu kimi. Bunlar o saxtalaşdırmanı Qarabağın dağlıq hissəsinə müxtariyyət kimi verilmişdi. Orda çox rahat, uzunmüddətli tərzində saxtalaşdırblar. Amma Laçınla Kəlbəcərə girişə bilməmişdilər. Bu Laçın əlində kimi 92-ci ildə Bir burada təmir iş aparıblar, yalançı dırnaq arası təmir. O qurtarmamış 2006-cı ildə təzə bir təmir aparıblar həmin bu abidədə. Bütün onun quruluşunu dəyişdirib, bütün onun interyerini, içərisini. Yəni o qəsr məbət likdə burun çıxardıb, döndəriliblər kilsəyə və bunun oğlan qəsrinin divarlarına 26 26 Qriqorian ilzasının kitabəsini yerləşdiriblər. Baxın, təhrifin dərəcəsində İyr Qriqoryan deməli, 2-ci e, kilsəsinə aid olduğunu sübut eləmək üçün tələsik aparılan bu təmirlər nəcisdir. 2006-cı ildə 26 Qriqoryan kilsəsinə aid kitabə yerləşdiriblər. 3 məzar daşı gətirib basdırıblar burada. Guya bura Ermənlərə məxsusdur. 2 xaç daşı basdırıblar. Bu daşları da göstərmək istəyirəm sizə. Görsünlər. Və bütün bu abidənin quruluşunu tamamilə dəyişdiriblər. Yaqo müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır.